خش سفر به خش به مقصدت رسیدی مثل برش مثل زهر مثل زهر هیات مبدا مقصد کربلا اشهد یا حسین مشهد کربلا کربلا و کربلا و کربلا کربلا و کربلا الر باشته الر باشته حامد ایسه کربلا و کربلا و کربلا مردم بی خط روزو خیوم اینی گردوز نزیه کربلا یادنا دشتوخ اول گونه هی دل هوره اینن بری دیردی انشالله سالم دیلن biri dedi inşallah qeydəllə biri deyir də ayalı aşımızla danışıb əhlə hərəm salam olsun o bala qızlara hərdən dirdilər əmmə səsi gəlir inşallah biri deyir də əmmə əlan qeydər inşallah birdən biri dedi əmmə gördün dedim qeydər zulcənanın səsi gəlir Xeymədən çıxdılar, gördülər Zülcəna qeydim. Oxşun, oxşun sizə qurban. Amma necə qeytməyəz, zin vajıqı. Salamıla, o bala qızlara. Təllə çıxmaq həman, gördülər Zeynəb belə qaçır. Dayanamandı daya Ye edde dest o pa zeden ki Kerbela nerem Ye edde dest o pa daden tu rah Kerbela İnşallah ruz vaqe behune gir neşim İnşallah canımunim sepah Kerbela ziyaret kabul ziyarete mesiri ki şuru şehadete Ali Heydar Kerrar Khamenei'n من چلرد فاصله دشتو شهدتنن ها گدین روزه ده قلاسم گدین سیزه قربان اولم حرکت الین باشتزا دولانم قویدون من چلرد حسین خب از این خبر همه ناراحت شدیم بالاخره یک رئیس جمهور مردمی و یک رئیس جمهور خستگی ناپذیر اون رو از دست دادیم و السلام علی از پرتو خورشید حق
ما خادمان ملت. آقا غریب بزار که بیپر burada canbaz vardı kalanlar ayak attı daldan gelenler gelmesinler daldan gelenler dayanın bir lehse elə orada dayanın burada canbazlar ayak attı kalanlar باید دنبال پرچم تا ابد پرچم تا ابد مون شهیدی که شدی